Demək, Kürdaxanda bizlə qalan bir qız var idi və çox az yaşlı uşağı var idi. O da avtoqəza ilə tutulmuşdu. Ancaq sırf yalnız mən və o idi. Sırf mənə görə o qızı buraxmadılar. Nəsə buraxmadı, elə oldu ki, biz məhkəmədən gələndə eyni maşında gəldik. Elton bəy onu gördü, qızı gördü, uşaqlı qızı gördü. Sonra mən həbsdən çıxdım, elə bir ki, məndən bir 5 gün mü, 8 gün mü sonra o qız çıxdı. Elton bəy həbsdən çıxan vaxtı mənə deyir ki, Nigar, görsəndir, o qızla danır. Əgər istəyirlərsə, mən onları vəkillik eləyərəm. Yəni, heç bir pul, para, yəni, yəni o maddi tərəfsiz də, yəni ki, mən ona, mən deyir, ürəyim ağrıdı, deyir, o qıza deyir. Elton Gülyevdə çox xoşuma gələn xüsusiyyətlərdən biri o idi ki, jurnalistlərlə münasibətdə. Yəni, jurnalistlə dostluq, yoldaşlıq münasibətindən asılı olmayaraq, onun üçün drujba idi. Yəni, heç bir halda filan məsələni yazma, filan məsələni yaz, yəni, heç bir halda müdaxilə eləməzdi. Hətta ərki çatsa belə, yəni, o həmin o dostluqdan, yoldaşlıqdan sui-istifadə eləməzdi. Çıxış edirik də, məhdudiyyatlar qoyulmadan fikirləri bizi söylürük. Açlıq eləyənlərin vəziyyəti. Yəni, biz söhbət edir yollarla çalışırıq ki... Çox xahiş edirəm, parkda gedirin, nə qədər müsabə versin. Vay yoldaşlar, vay məsəlçək, yolu atıb bağlanırsınız. Bu adamlar da sizə görə yığışırlar bura. Yaxşı, müsabə verə-verə gedək. Hə, gedək müsabə verə-verə. Bu, açlıq eləyənlərin vəziyyəti. Təkifli ödəyəmələ qoyulurlar. Yolu atıb sədəyəm, Allah. Üzüldə bir nəfər adam danışır, indi adını çəkməyəcəm. Bu adam avar edir, maşından adam vurur. Gəlir prokuror yanına, prokuror deyir ki, özüm içərdə vəziyyət ağırdı. Bu da məcburiyyət qarşısında gəlir popan yanına. Zəmbudur ki, özü tanıyır da. Deyir, ayır, tunlu olmaz, mən belə deyir, öz avar eləmişəm, boşum adam gəlib ki, maşının altına. Dedi ki, narahat olma, bir dənə orada yazdırıram, gəlirəm. Deyir, gəldim, girdim prokurorun yanına. Dedim ki, biz... Deyir, hə, gəlmişsən, hə, yoxdur. Dedi ki, yox, vəkilini gözləyirəm. Dedi, kimdir sən vəkilin? Dedi ki, Elton Quliyev. Prokuror deyir, götürdü telefon zəmini, üstəndik, çağırdı yanı. Gəlbiz, atdı bir şey, dedi ki, apaq bu işin məsələ, ləğ elə ki, şimdi Elton gəl, bizi bərbaxt eləyək. Elə bir dəvətində gəlir, dedi ki, Rəşən, Rəhim Qazıyev mənə bir dəfə məktub yazdı ki, vəkili olun. Dedi mənə ki, qohumlar, şuşaqlar mənə xəbər göndəridilər ki, əgər Rəhimə vəkil bilməsəm, biz səndən danışmayacaq. Deyir, mən də onlara dedim ki, əgər bugünə qədər məndən buna görə danışmadınızsa, heç bundan sonra danışmadım. Dedim üçün, mən razılıq verdim. Mən ona görə razılıq verdim ki, bilim ki, mənim torpağım necə gedirdi. Və Elton başa düşmüşdü. Bizdə əvvəlcə kimisə tutmaq lazımdırsa, bunu həbs eləyirlər. Əgər yanılaraq həbs eləyirlərsə, əsaslı olmursa, gülməli çıxırsa, onda başqa səbəb başlayır axtarmağa. Ki, bu səbəbi tapaq, biz heç olmasa bunu həbs eləmək lazımdır axı. O, həbs qanunu olsun, ona haqq qazandıraq. Belə şeylər olmamalıdır. Biz haradasa bununla artıq barışmışıq. Dövlətin yürütdüyü siyasətə maneə törədən şəxsləri həbs eləyirlər, hamı da buna normal baxır. Həbs olunanda deyir ki, mən biləndə mən niyə həbs eləyiblər? Onun müdafiə eləndə deyir ki, sən bilirsən də sən niyə görə həbs eləyiblər? Mən də biləm niyə görə həbs eləyiblər? Valla bu, çox gülünc gələr. Elton az gününcə çox eləməyə mən görmüş. Xəstə olanda hər gün gələndə danışırdıq ki, Elton 60 illik ümumiyyət edəcək, bu yaxşı 60 illik. 60 illik dostlar məsində ürəyindən keçərdir. Mən də yaşı 60 illik istəyirdim. 2015-ci ildə dedi ki, beynimdən əməliyyata gedirəm, beynimdə doğum. Bunu başa düşmək lazımdır. İndi bıçaq belə deyməkdə elə deyək. Ola bilər qayıtmıyor. Heç kəsə də heç nə demək. Bununla boş. Sənə bunu deyirəm burada ki, biləsən ki, həyatdır. Həyatımdan razıyam. Bir xahişim var. Başqa heç nə. Dik ol, əyim. Çox. Yəni, yətər deyim. Başqa heç bir vəziyyət eləməmişdir. Üzüldüm, şükürlər olsun Allah, qayıtlı gəldi də oradan sonra normal oldu. Deyir, Sokrat öləndə həmişə deyirlərinə görə ki, deyib, üç şeyə görə mən Allaha, Allahlar deyib, o vaxtı minnətdarlığını bildirib. Birinci ona görə ki,
məni insan yaradıb, heyvan yaradmayıb. İkinci ona görə ki, məni elin yaradıb, varvar yaradmayıb. Üçüncü də deyib, ona görə mən minnətdarlığımı bildirirəm ki, məni Platonla bir dövrdə bir vaxtda yaradıb. İndi bizim də yaşımızın elə bir dövrüdür ki, Allaha minnətdarıq ki, Elton kimi dost, az da yaşasa Elton, belə dostlarla yaşamışıq. Elton bəy mütəmadi ondan danışırdı Səxan bəydən və hər dəfə də heyfçilərinə də onun yoxluğunu bir türlü qəbul edə bilmirdi ki, İsaxan bəy yoxdur. Əslində, dostlarının ölümü səni əymək əvəzinə bəzən səni belə də dirçəldir. Dirçəldir, çünki sən onların da eləmədiklərini, bir hissəsini eləmək məcburiyyətindən qalırsan. Onların da kimlərəsə münasibətdə bir xəyalları, arzuları varsa, imkanın daxilində onların onlara nail olunmasına çalışırsan, biraz da artır, dirçəlməlisən. Mən babamla fəxr edirəm. Gurur hissi keçirirəm.